Abşeron rayonu Xırdalan şəhəri 27-ci məhəllədə yerləşən və partlayış nəticəsində uçqun baş vermiş iki mərtəbəli fərdi yaşayış evinin dağıntıları altından Fövqəladə Hallar Nazirliyinin qəza xilas etmə qüvvələri tərəfindən iki nəfərin meyti çıxarılıb. 6 nəfər isə xilas olunaraq xəstəxanaya yerləşdirilib. Dağıntılar altında qalan şəxsin olmadığı nəzərə alınaraq artıq Fövqəladə Hallar Nazirliyi tərəfindən axtarış xilas etmə əməliyyatı sona çatdırılıb. Bugün studiyamızda təhlükəsizlik məsələsini müzakirə edəcəyik. Qonaqlar Fövqəladə Hallar Nazirliyinin baş məsləhətçisi Eldar Əhmədov və Azəri Qaz İstehsalat Birliyinin Hüquq Departamentinin rəisi Vüqar Eyvazlıvdır. Xoş gəlmişsiniz hər ikiniz. Xoş gördük. İlkin olaraq partlayışa qaz sızmasının səbəb olduğu bildirildi. Araşdırmalar davam edir və başqa versiyalar var mı? Yəni qaz sızmasının səbəb yoxsa başqa versiyalar ola bilərmi? Buyurun sizdən başlayaq. Onu qeyd etmək lazımdır ki, hər hansı baş vermiş hadisənin tam tədqiqatı başa çatmadıqdan onun haqqında son nəticəni qeyd etmək mümkün deyil. Düzdür, ilk versiya kimi qaz sızması hallansa da, lakin texniki tədqiqat tam başa çatmamışdır və bu işlər birbaşa baş prokurorluq qurumlar məşğuldular və texniki tədqiqatın tam nəticəsindən sonra son qərar vermək olar. Çünki hər hansı bir hadisə baş verdikdə onun mütləq yaranmasının səbəb olan bir mənbə olmalıdır. Hələ ki, bu mənbə dəqiq təyin olunmadığı üçün konkret bunu qaz sızması və ya hansı olduğunu dəqiq demək mümkün deyil. Onda belə çıxır ki, hələ ki, araşdırmalar yekunlaşmayıb. Bəli, araşdırma hələ davam edir. Buyurun. Yəni, Eldar müəllim buyurduğu kimi təhqiqat davam edir, nəticədə bəlli olacaqdır hansı səbəbdir. Amma ilkin fərziyyələr təbii ki, vardır bundan bağlı. Hadisə baş verəndə bizim əməkdaşlar da hadisə yerinə baş çəkmişdilər və orada qeyd olunduğu kimi yeraltı qaz xətti yoxdur. Yəni, adətən belə bir amilin olması bu sızmanın nəticəsində harasa bir qapalı məkana dolub və belə deyək, partlayışa səbəb ola bilən hal kimi bu istisnadır. Obyekt qazlaşdırılmış obyektdir, təbii ki, amma belə deyək ki, hadisə yerində apardığımız çəkilişlərlə müayinə oldu ki, yəni onun zirzəmisi var həmin o binanın və orada belə deyək ki, aşkar olunub kofe hazırlanması üçün plastik qablar, qablaşdırılacı məhsullar, yəni bütün bu da belə bir fərziyyəni irəli sürməyə əsas verir ki, yəqin orada hər hansı bir istehsalda varmış. Amma nəticəsi təbii ki, təhqiqat başa çatdıqdan sonra biləcəkdir. Hər halda, belə deyək ki, bu qazın sızması nəticəsində nəzərə alsaq ki, partlayış gücünün çox böyük olması, dağıntının böyük olması hər halda, belə deyək ki, mənə görə bu halı istisnaidir. Nəticəsini hər halda bilərik. Yəni, partlayışın fəsadlarına biz baxsaq görə bilərik ki, partlayış həddindən artıq güclü olub, hətta ətraf binalara da ziyan dəyib. Yəni, qaz sızması versiyası bu ola bilərmi ancaq qaz sızması? Qeyd etmək lazımdır ki, qapalı mühitdə əgər qaz daxil olarsa, orada qaz hava qarışığının aynı anda alışması nəticəsində partlayış baş vermə ehtimalı var. Bu, texniki təsdiqini tapan bir hadisədir. Amma həmin o həcmdə partlayışın baş verməsi, yəni gördüyümüz o dağıntının həcmi bir qədər şübhə altına qoyur bu işi. Ona görə ki, dağıntı zamanı qaz sızmasından yaranan partlayış zamanı əsasən zəif nöqtələr birinci sıradan çıxır. Bu da təzyiqin aşağı düşməsinə səbəb olur. Qaz partlayışı zamanı minimum bir 8 bar gücündə təzyiq yaranır. Düzdür, bu böyük qüvvədir, 8 bar gücündə dağıdıcı qüvvədir. Amma onun ilk zəif nöqtələrdən xaric olması dağıntını biraz yüngülləşdirir. Ona görə də məhz qaz istifadə olunan təsərrüfatlarda müvafiq pəncərlərin, çölə açılan qapıların olması həmçə əsas təhlükəsi tədbir kimi qəbul olunur. İkinci də, dəqiq məlumatım yoxdur, qazlaşmış evlərdə, mənzillərdə əsasən qaz sızmasını aşkar edən qaz detektorları tədbiq olunmalıdır ki, bu da həmin o sızmalar olarsa onun qarşısını almağa xəbər versin və qazın sızmasını qarşılaya bilsin. O suala biz gələcəyik, konkret olaraq o sualla bağlı müzakirələr aparacaq. Vüqar müəllim, növbəti sualımız sizədir, sırf sizədir. Deməli, partlayışın baş verdiyi ərazinin sakinləri burada qazın təzyiqindən şikayət edir. Yəni, qazın təzyiqi tez-tez qalxır, düşür. Bu partlayışa səbəb ola bilərmi?
Yəni, mən bu sahədə ekspert deyiləm, amma qazın təzyiqinin aşağı düşməsi ya yuxarı qalxması hər bir halda belə bir fəsadlara gətirə bilməz. Bu, qazın təchizatında problemlər ola bilər ki, yəni, bəzən qazın verilişi haradasa dayana bilər, profilaktik tədbirlər həyata keçirməsinin nəticəsində və yaxud da ki, haradasa bir sızma haqqında bir siqnal daxil olubdur, biz onu o aradan qaldırması üçün həmin qaz xəttini kəsmək məcburiyyətində oluruq. Amma bilavasitə təzyiqin artıb azalması bu kimi fəsadların yaranmasına bu istisnadır. İkinci bir tərəfdən də orada qazlaşdırmış digər obyektlər də vardır, digər mənzillər də vardır. Yəni, belə olduğu halda niyə orada baş verməyib? İkinci bir tərəfdən diqqət yetirmək lazımdır ki, bu gecə vaxtı deyil. Bir qayda olaraq gecə vaxtı olanda vətəndaşın xəbəri olmur, amma bu, belə deyək də, günün birinci yarısında baş vermişdir və bu da artıq o ehtimalı aşağı indir, yəni istisnadır ki, hər halda vətəndaşlar bundan bir duyuq düşməlidirlər. Əlim də qeyd etdiyi kimi, orada quraşdırılmalıdır, detektorlar olmalıdır. Bunun da quraşdırılması, yəni vəzifə olaraq istihlakçının üzərindədir. Bu, istər qaz təchizatı haqqında qanunda, istər qazdan istifadə haqqında qaydalarda bir mənalı olaraq göstərilir ki, bu quraşdırılmalıdır, eyni zamanda onun işlək vəziyyətdə çalışmasına cavab deyil, onun istihlakçıdır. Təbii ki, bu çalışmış olduğu təqdirdə daha öncə bu sızma aşkar olunardı və belə bir bədbəxt hadisənin baş verilməsini qarşılanmış olardı. Eldar, mənim təhlükəsizlik məsələsinə gələk, Azəriqaz əməkdaşları araşdırma nəticəsində belə qənaətə gəliblər ki, deməli, partlayışın baş verdiyi ərazidən yeraltı qaz xətləri keçmir və buradan da belə nəticə çıxarmaq olar ki, bu evdəki istihlak olunan qaz alətlərindən sızma baş verib və partlayış, bu nəticəsində partlayış olub. Ümumiyyətlə, bax, belə halların qarşısını almaq üçün bayaq qaz detektorlarını dediniz. Bir daha bunu xatırladıq tamaşaçılarımıza və digər hansı tədbirlər görmək olar? Ümumiyyətlə, nəzərə almaq lazımdır ki, yanar qazlar və onların yanması zamanı alınan məhsulların insan orqanizminə müvafiq olaraq və partlayış və yanğın hadəsi törətmə xüsusiyyətləri olduğundan olaraq təhlükə mənbəyidir. Hər hansı bir təhlükə mənbəyilə də müvafiq davranış qaydaları, müvafiq təhlükəsiz tələbləri qoyulur. Bunun üçün dövlətimiz respublikada qəbul olmuş qanunverici normativ hüquqi aktlar var. Və bu aktların tələblərində də məhz hər bir istihlakçıya qazın təmin olması, müvafiq qazlaşdırılmasının təmin olmasında layihə sənədinin olması önəmlidir. Layihə əsasında müvafiq lisenziyalı təşkilat tərəfindən quraşdırılması və istismara düzgün təşkil olunduqdan sonra yalnız sertifikatı olan, uyğunlu sertifikatı olan təhlükəsiz tərəfindən cavab verən qaz cihazlarından istifadə olması əsas şərtdir. Məhz bu şərtlər əgər təmin olunmuş olarsa, mən əmin edə bilərəm ki, təhlükəsizliyə tam təminat əldə etmiş olarıq. Bu günləri Respublikada qüvvədə olan qaz təchizatı haqqında qanunda Vüqar müəllimin qeyd etdiyi kimi birbaşa göstərilib ki, bu qanun dəyişiklik olunmuşdur, müvafiq yeni texniki avadanlıqların tətbiqlə əlaqədar. Hər bir istihlakçı öz qazdan istifadə etdiyi tikilidə mütləq şəkildə dəm qazından və yanar qazdan məlumat verən xüsusi detektorların tətbiqi quraşdırılması tələbi qoyulmuşdur. Yəni, bu məqsəd nədir? Əgər qaz sızması, cüzi qaz sızması olarsa, həmin o detektorlar işə düşərək qazın verilişini çöldən bağlaya bilirlər. Digər tərəfdən, əgər istifadə olunan qaz qurğuları, qaz cihazları standartlara cavab verən müvafiq uyğunluq sertifikatı olarsa, bu qaz cihazlarının özlərində birbaşa qazın sönməsi və yaxud da qazın kəsilməsi zamanı və yaxud da təzyiqlərin dəyişməsi zamanı birbaşa qazın verilişini cihazın özündə saxlayır və təkrar qazın çölə, tikiliyə daxil olmasına şərait vermir. İkinci, qaz cihazları tətbiq olunan bir faktı da nəzərə almaq lazım ki, hansı binanın hansı otaqlarında qaz cihazları tətbiq olunmalıdır. Bir mənalı şəkildə biz bilirik ki, hamam otaqlarında qaz cihazları quraşdırmaq olmaz. Mətbəxlərdə qaz cihazı quraşdırılırsa, mütləq orada tikinti norma qaydalarının tələbinə uyğun olaraq müvafiq həcm təmin olunmalıdır. Ən aşağısı 8 kub metr otağın həcmi təmin verməlidir ki, həmin ərazidə qaz cihazı quraşdırmaq olsun. Qaz cihazlarının işləməsi üçün, yəqin ki, həmin o cihazlara qazın nəqli üçün qaz borulara yerləşdirir. Bu boruların üzərində mütləq şəkildə qaynaq birləşmələr qaynaqla yerinə yetirilməlidir. İvri birləşmələrin təminatı olmadığı üçün onlarda istənilən halda bir zəlzələ hadisəsində və yaxud da hər hansı bir təkan nəticəsində sızma hadisəsi baş verə bilər. Ona görə də qaz təsərrüfatının
Əgər tikinti normal qaydalarının tələbinə uyğun quraşdırılması tədbiq olunarsa və qazdan uyğun sertifikatlı cihazlardan istifadə olunarsa, yəni təhlükəsizliyimizi biz təmin etmiş olarıq. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi götürək Azəriqaz yoxlamalar aparırmı mənzillərdə, binalar, fərdi yaşayış evlərində? Bu təmin olunur yoxsa olunmur? Onu demək lazımdır ki, qazdan istifadə edilməsi bu dəqiqə məişətimizin hər bir ailənin məişətində istifadə olunur. Təsəvvür eləyək ki, bu günləri qaz istehlakçıları sırf abonentlər əhali tərəfindən 2 milyon 300 minə qədərdir. Bu heç bir mənada belə bir nəzarətin hər hansı bir dövlət qurumu və hansı bir təsərrüfat tərəfindən daimi olaraq nəzarətə saxlanılması qeyri məqbul olan bir haldır. Mən elə başa düşürüm. Çünki qazdan istifadə olunması hər an qazın istismar qaydalarının pozulması şərti kimi, əgər fakt ortalıqda olarsa, bu mütləq şəkildə təhlükəli bir hadisəyə gətirib çıxara bilər. Ona görə də qaz siyasəti haqqında qanunda da göstərilir ki, qazdan istifadə qaydalarında da, hansı ki bu qaydalar birbaşa istehlakçı ilə təchizatçı arasında olan münasibətləri tənzimləyir. Orada birbaşa şəkildə göstərilir ki, hər bir istehlakçı istifadə etdiyi qaz qurğularının istismarına və texniki sarsılığına görə məsuliyyət daşıyır. Yəni, bu nə deməkdir? Hər bir istehlakçı öz təsərrüfatının texniki saz vəziyyətdə olmasına təmin etməlidir. Təmin etmək üçün də qazdan istifadə qaydalarına görə hər bir istehlakçı təsərrüfata dövri xidmətin təşkil olunması, dövri təmirlərin keçirilməsi üçün müvafiq lisensiyalı təşkilatlarla və yaxud da ki, qaz paylayıcı təşkilatla müqavilə bağlamaqla onların xidmətindən istifadə etməlidir. Çünki bugün insan üçün ən vacib, ən önəmli olan can sağlığıdır. Doğrudan da biz bunu heç bir başqa bir şeyinə dəyərləndirə bilmərik ki, sağlamlığımızı qorumaq üçün təhlükəsizliyimizin təmin olunması bizim üçün önəm daşımalıdır. Bu baxımdan da mən elə bilirəm ki, qazdan istifadə qaydalarına əməl olunması, təhlükəsizlik qaydalarının təmin olunması şərtində müəyyən bir irəliləyiş əldə eləmək mümkündür. O ki, qaldı qazdan istifadə qaydalarının vətəndaşların, istehlakçıların tanış edilməsi, onların maarifləndirilməsi. Fövqəladə Hallar Nazirliyi mətbuat vasitəsilə, elektron vasitələrlə geniş şəkildə maarifləndirmə işləri aparılır bizim tərəfindən. Hətta regionlarda seminarlar keçirilir, müəyyən bir qruplar toplamaqla onlara bu qazdan təhlükəli istifadə qaydalarda, qaz aşdırma aparılarkən hər bir istehlakçı tərəfindən hansı tələblərə üstünlük verməsi izah olunur və bu işlər aparılır və müvafiq roliklərdə dövrə olaraq televiziya kanallarına göstərilir. Vüqar mənim. Əlavəmiz varsa, buyurun. Var. Deməli, Eldar müəllim bayaq qeyd elədi, qazın istifadə qaydaları nəticə etibarilə istifadəçisi olan abonentdir. Onun mənzilində ya qazlaşdırılmış obyektdə qaz cihazlarından necə davranmasını biz belə bilmirik. Və ola bilsin ki, sertifikatlaşdırılmış cihazlardan deyil, kustar üsulla hazırlanmış, ya birləşmələri texniki təhlükəsizlik qaydalarına uyğun olaraq aparılmayıbdır, tüstü bacalarına diqqət yetirilməyibdir, nəfəsliklər yoxdur. Və bu kimi hallar var ki, bu şəraitin yaranmasına səbəb olur. Amma hər halda sahə üzrə qanunvericilik bu məsələləri tənzimləyir və burada təkcə istehlakçı və qaz paylayıcı deyil, eyni zamanda müvafiq səlahiyyətli orqanların da belə deyək ki, vəzifələri müəyyən edilmişdir. Burada 2015-ci ilə dək məlum olduğu kimi texniki baxış funksiyası vardı. Bunu Azərqaz İstehsalat Birliyi həyata keçirirdi. Yəni, bu texniki baxış nəticəsində 6 aydan bir qazlaşdırılmış obyektə daxil olması, bayaqlarsa qeyd etdiyimiz məsələlərin bir yoxlanması, monitoring aparılması, bu, haradasa bir profilaktik tədbirlərdə rol oynaya bilirdi. Amma 2015-ci ildən sonra yəni, bu, deməli, qaz təchizatı haqqında qanuna da dəyişdirildi, qazdan istifadə qaydalarında da bu kimi funksiyalar, yəni, müvafiq icra hakimiyyəti orqanı olaraq Fövqəladə Hallar Nazirliyi və Energetika Nazirliyi ötürülübdür. Faktiki olaraq, Azərqaz İstehsalat Birliyi məsuliyyəti, balans məsuliyyəti ancaq sayğaca qədərdir. Sayğaca qədər biz etdik,
sayğacdan daha sonra nədirsə bizim ora çatımlığımız yoxdur. Amma burada söhbət ondan getmir ki, bizə aid deyilsə bu məsələyə göz yummaq lazımdır. Sadəcə olaraq qanunvericilikdə bununla bağlı müəyyən təkmilləşdirmək işləri aparılmalıdır. Təsəvvür edin, qaz təchizatı haqqında qanun 1998-ci ildə qəbul olunubdur. Artıq 23-cü ilə keçibdir. Qazdan istifadə qaydaları 10 il tamam olubdur. 2011-ci ildə qəbul edilibdir. 2019-cu ildə cənab prezidentin sərəncamı oldu ki, energetika sahəsində aparılan islahatlarla əlaqədar olaraq bir çox qanunların qəbul edilməsi, eyni zamanda qaz təchizatı haqqında qanun yeni redaksiyada qəbul edilməsi işləri olmalıdır bir il ərzində. Yəni, bu problemlər öz həllini tapmalıdır. Bu negativ halın yaranmasına səbəblərdən də birisi, mən konkret olaraq Xırdalanda baş vermiş hadisə ilə bağlı demirəm, amma qanunsuz qoşulmalar var. Qanunsuz qoşulma qaz xəttini zədələyir, onun kipliyini sıradan çıxarmış olur, sızmalar olur və o sızmalar yerinə özünə belə deyək də, bir istiqamət tapıb və hansı bir qapalı məkana dolur və nəticədə partlayış baş verir. Bunun özündə də, bu da bir amildir. Amma deyək ki, bundan başqa belə bir hal olduğu halda bu təkcə, deyək ki, təhlükəsizlik tələbləri deyil, təkcə itkilər deyil, eyni zamanda bununla bağlı dəymiş ziyanın müəyyən edilməsinə bağlı məsələlər açıq qalmış olur. Bu baxımdan hesab edirəm ki, qanunvericilikdə müəyyən dəyişikliklərin edilməsi, hardasa bir sərt yanaşma olmalıdır. Baxın, əgər istihlakçının üzərində qaz detektorinin quraşdırılması qoyulubdursa, biz bunu biləmirik ki, quraşdırıb yoxsa yox. Çünki mənzilə daxil olabilir. Bəlkə tələb kimi qoyulmalıdır. İndi hər halda biz ora daxil olmaq iqtidarında deyilik biz. Və yaxud da etmirsə, bu aşkar olunandan sonra ona hər hansı bir sanksiya tətbiq edilməlidir, yoxsa yox. Yəni, biz bilirik ki, o cihazın orada yerləşdirilməsi, çalışmalı işlək vəziyyətdə olduğu halda yerləşdirilsəkdir, təbii ki, bu hal baş verməzdir. Yəni, bununla bağlı cavabdi şəxslərin belə deyək də, dairəsi bəllidir. Sadəcə olaraq bununla bağlı bir işlər koordinasiya olaraq həyata keçirməlidir. Burada yenə də mən qeyd etmək istəyirəm. Baxın, biz deyək ki, nəqliyyat vasitəsini idarə edirik. O da təhlükə mənbəyidir. O nəqliyyat vasitəsi deyək ki, sıxılmış qazla yaxud da ki, yanacaq benzinlə də istifadə etmək olar. Hansısa bir hadisə baş verəndə biz istehsalçı, ya avtomobilin istehsalçısına və yaxud da ki, bu sürücüyə, sürücülük vəsiqəsini verən orqanları itham etmirik. Qaydalar var, o qaydalara əməl edilməlidir. Yəni, burada da səbəblərdən ən birincisi daxildə araşdırmaq lazımdır ki, həqiqətən də nə səbəb, nə baş vermişdir? Yəni, bu partlayışın baş verməsi üçün amillər nədəndir? Burada digər amillər, yəni belə deyək, buna şərait yarada bilən digər dolayısı amillər vardır. Bayaqlarsa dediyim kimi, düzgün vurğuladı Eldar müəllim ki, 2.300.000 abonent var. Faktiki olaraq bunun yoxlanması, hətta 6 aydan bir yoxlanması belə bir çətinlik tələbdir. Amma bunu lisensiyalaşdırmış bir təşkilatlara verilmiş olsa, vətəndaşlar öz təhlükəsizliyini təmin etməsinlə bağlı, bu xidmət müqabiləsi bağlayıb bundan yararlanmış olsaydı, təbii ki, bu hallar baş verməzdir. Və bu abonentlərin də sayı getdikcə artır. Bayaqlarsa təzyiqlərdən söhbət getdir. Şəhərin özü də genişlənir. Yəni, əvvəlki infrastruktur sovet dönəmindən qalmadır. Və bu yeni yaşayış massivlərinin də quraşdırılması, yeni sənaye obyektlərinin də istifadə verilməsi təbii ki, bu xəttə müəyyən o tələbatı artırır. Bununla bağlı təzyiqdə müəyyən düşmələr, dəyişmələr olur. Amma prinsip etibarilə, qeyd etdiyim kimi, o qaydalara hər bir kəs riayət etməlidir. O cümlədən də istihlakçı. Belə olduğu halda mən düşünürəm ki, bunu minimuma indirmək olar. Amma biz bir qayda olaraq belə bir rezonanslı hadisə baş verdikdən sonra buna müzakirə edirik. Qeyd etdiyim kimi, bu sahədə qanunvericilik nöqtəyi nəzərindən təkmilləşdirilməsi tələb olunan məqamlar var. Mən düşünürəm ki, yəqin bu yaxın vaxtlarda ən azından bu öz həllini tapmış olacaqdır. Eldar müəllim, buyurun. Mən əlavə etmək istərdim. Vüqar müəllim qeyd elədi, müvafiq 2015-ci ildə qaz təchizatı haqqında qanun olan dəyişikliklə əlaqədar. Bir faktı qeyd etmək lazımdır ki, bu qazla əlaqədar 2015-ci ilə qədər bu nəzarət baxışların keçirilməsi təchizatçı tərəfindən yerinə yetirilsə də, amma hadisələr, bədbəxt hadisələr, dəm qazdan zəhərlənmələr, qaz partlayış hadisələri mövcud olmuşdur. Bunu yəqin ki, təsdiq edilir hamı bunu. Amma bir faktı qeyd etmək lazımdır ki, həmin o dəyişiklikdən sonra həmin o dəyişikliyin icra olunması üçün bir mexanizm ortalığıda olmamışdır. Mən bu yaxda qeyd elədim istehlakçıların sayını
ve bu istehlakçılarda keçirilen daxili baxış. Daxili baxış termini bir qədər düzgün istifadə olunmur. Çünki qaz təsərrüfatına sadəcə olaraq gəlib çöldən baxıb getməklə onun texniki vəziyyətini təhlil etmək mümkün deyil. Bu təsərrüfata mütləq müvafiq ixtisaslaşmış işçi tərəfindən xidmət göstərilməlidir. Çünki hər bir istehlakçı mütəxəssis ola bilməz. O qaz cihazının düzgün yanıb-yanmadığını da təyin etmək iqtidarında olmaya bilər. Ona görə də bu daxili baxış bugün özünü heç doğrultmamışdır mövcud olduğu dövrdə və onun digər dövlət nəzarət orqanları tərəfindən yerini yetirilməsi də heç cür mümkün olmamışdır. O baxımdan da bunun ən məqsədə uyğun variantı Fövqəladə Hallar Nazirliyi tərəfindən də, Energetika Nazirliyi tərəfindən də müvafiq həmin qanuna dəyişikliklər olunmasına ilə qədər layihələr hazırlanıb, göndərilmiş. Çünki qaz təşkilatı birbaşa istehlakçı ilə müqavilə bağlayır və onunla əlaqədədir. İndi bu günləri biz qaz sayğaclarını artıq dəyişirik, mexaniki qaz sayğaclarını. Bu mexaniki qaz sayğaclarının göstəricisini kim götürəcək? Qaz təşkilatçıları götürəcəklər. Bunların nümayəndələri toplayacaq. Ona görə də qaz təşkilatçısı mütləq maraqlı olmalıdır və bu işin də birbaşa qaz təşkilatına həvəl olması daha məqsədə uyğun olur. Təşəkkür edirəm hər ikinizə. Çox sağ olun studiyamıza gəldiniz, suallarımızı cavablandırdınız. Sağ olun. Studiyamızın qonaqları Fövqəladə Hallar Nazirliyinin baş məsləhətçisi Eldar Əhmədov və Azəri Qaz İstehsalat Birliyinin Hüquq Departamentinin rəisi Vüqar Eyvazov idi. Biz təhlükəsizlik məsələsini müzakirə edirdik. Görüşənədək.